Salam dəyərli müdavimlər, başlayaq sualların izahına. Hansı cümlənin xəbərini feilin müxtəlif şəkillərində düşünmək olar? Variant D variantı. Biri var deyirəm ki, yazılan məktubu diqqətlə oxudun nöqtə. Yəni burada oxu sözün kökü du zaman n şəxs onluğudur. Yəni sən oxudun bu mövqedə. Bir də var deyirəm ki, siz yazılan məktubu diqqətlə oxutun. Oxutun, oxudun mənasında olur, amma t, d əvəzləməsi var burada. Yəni birində siz oxutun, birində sən oxudun bu mövqedə. Siz oxutun deyəndə o əmr şəklidir, çünki heç bir şəkil kateqoriyası yoxdur orada. Amma sən oxudun deyəndə zaman şəkilçisi var deyə xəbər şəkli sayılır. Bu yazdırın əmr şəkli, gələsən arzu şəkli, edərlər, davam edərlər xəbər şəkli. Onlar başqa şəhərə köçürdülər, o zaman olacaq zaman var deyə xəbər şəkli. Hansı cümlədə mürəkkəb bağlayıcı işlənmişdir? Variant Y. 2 dənə var. Baxın, hərçənd ki. Bu köməkçidir deyə ki də varsa artıq bu iki söz sayılır. Hərçənd 1, ki 2. Sadə, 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 sadə. Hansı cümlənin xəbəri düzgün göstərilməyib? Başa çatmaq məcazi məzmun verir deyə bir yerdə götürmək lazımdır. A variantı səhvdir. Davam etmək birgədir. Axtarır, çalışacağım, qarşılaşırlar. Bunlar da düzgün ifadə olunub, düzgün göstərilib. İsim-isim sxeminə uyğun olmayan birləşmənin işləndiyi cümləni göstər. Cavab B. Yuxarı zərfdir, mərtəbə isim. Bu zərf üstəgəl isimdir. İsim-isim, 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 isim-isim. Cavab B variantı. Hansı cümlədə kökü zərf olan düzəltmə sifət işlənmişdir? Cavabımız olacaq D variantı. Kökü zərfdir, bax zaman zərfidir və bu söz düzəltmə sifətdir. Kökü feil olan sifətdir. Kökü zərf olan düzəltmə sifət. Məsələn, C-də indi elə özü zərfdir. Yəni düzəltməlik yoxdur burada. Hər zaman mürəkkəbdir, irəli, sadədir, həmişə sadədir. Variant D variantı. Hansı cümlədə həm də sifət düzəldə bilən şəkilçi isim düzəltmişdir? Variant C. Bax, həm də sifət düzəlsin, bu hələ qalsın. İsim düzəldən bir şəkilçi görməliyəm variantda. Bəli, yaxşılıq sözündə lıq isim düzəldib və bu şəkilçi həm də sifət düzəldə bilər. Məsələn, qurbanlıq qoyun mənasında olan qurbanlıq, toxumluq ərazi mənasında olan toxumluq və s. Cavabımız oldu 6-da C variantı. Gələk 7-yə. O, mənim xoşuma gəlir cümləsi ilə eyni sintaktik təhlil sxemində olan cümləni göstər. Mənim xoşuma gəlir bir yerdə xəbər, nə mənim xoşuma gəlir və yaxud da kim mənim xoşuma gəlir o. Yəni burada bir yemək də deyə bilərəm, adam da deyə bilərəm. O səbəbdən həm kim, həm də nə sualına cavab verə bilər. Yetər ki, mübtədə olduğunu göstər. Mübtədə və xəbər var burada. Cavabımız C variantı. Nə sözlər, nədir? Qəlbin açarıdır. Bacım burada təyindir. Axşamki təyindir. Ruhumun dərinliklərini tamamlıqdır. Tətil olacaq, xəbər. Nə vaxt, nə zaman? Gələn həftə. Bu formada olmuş olacaq. Davam eləyək 8-ci sualla. Feili bağlama tərkibi işlənmiş cümləni göstər. Variantımız C variantı. Nə vaxt, nə zaman? Məktəbdən qaydanda. Burada feili bağlama var, tərkibi yoxdur. Burada da feili bağlama var, tərkibi yoxdur. Feili bağlama var, tərkibi yoxdur. Feili bağlama var, tərkibi yoxdur. Feili bağlama olsun, məsdər olsun, feili sifət olsun, tərkibləri olması üçün sözü gedən nitq hissəsinin, baxım görüm, qabağında gərək nəsə olsun. Yəni, bir təsriflənməyən forma tərkib yaratmağı üçün sol tərəfində sözü özünə tabi etməlidir.
9. Əmr ədatı işlənmiş hansı cümlənin xəbəri təsdiqdə və əmr şəklindədir? Cavabımız olacaq burada D variantı. Bax, əmr ədatı işlənmiş hansı cümlənin xəbəri təsdiqdədir və əmr şəklindədir. Bəli, variant D variantı. Məsələn, burada əmr ədatı yoxdur. Burada da yoxdur. Bu feildir. Bax, məsələn, bu hissə, daha sonra bu hissədə yoxdur. Cavabımız olacaq D variantı. Məsələn, burada B variantı niyə olmaz? Bəs qoy əmr ədatıdır da. Çünki dediyi olmasında xəbər təsdiqdə deyil, inkardadır. O səbəbdən B variantı olmaz. Hansı cümlədə həm morfoloji, həm də sintaktik üsulla yaranmış çoxaltma dərəcəli sifətlər var? Variant B variantı. Morfoloji şəkilçi, sintaktik isə sözlər vasitəsilə yaranan çoxaltma dərəcəsini deyir. Burada sintaktik yox, morfoloji var. Burada isə sintaktik üsul, yəni söz vasitəsilə çoxalan dərəcə əlaməti var. Variant B variantı. 11. Hansı cümlədə işlənən məsdərdə onun üçün səciyyəvi olmayan əlamət var? Məsdər üçün səciyyəvi olmayan, məsdərə xas olmayan əlamət odur ki, gərək biz məsdəri cəmləndirək. Başqa bir özünə xas olmayan xüsusiyyət yoxdur. Variant ona görə Y variantıdır. Hansı cümlənin tamamlığı üçüncü növ təyini söz birləşməsi ilə ifadə olunub? Variantımız D variantı. O nə etdi, çəkdi, kim çəkdi o? Nəyi çəkdi? Vətən təbiətinin rəsmini. Variant D variantı olmuş olacaq. Bizim tərəflərin fərqli adəti var. Var xəbər. Nə var? Bizim tərəflərin fərqli adəti var. Vətənin yaralarını sağaltmağa çalışır. Nə edir? Çalışır. Nəyə çalışır? Vətənin yaralarını sağaltmağa çalışır. Sizin sinfiniz çox səliqəli və intizamlıdır. İntizamlıdır xəbər, səliqəli xəbər. Çox sözü ədatdır deyə götürülmür. Nə sinfiniz? Hansı sinif? Sizin sinfiniz. Bir dəqiqə, yox, bağışlayın. Sizin sinfiniz bir yerdə mübtəda olacaq. Sizin sinif olsaydı ayrı-ayrı təhlil edəcəkdim. Maraqlı olmaq bir yerdə xəbər, nə hadisə, mübtəda, hansı hadisə, sabahki hadisə. Variantımız oldu D variantı. Gələk 13-ə. Hansı cümlədə isim üstəgəl feil sxeminə uyğun gələn feili birləşmə işlənmişdir? Variantımız C variantı. Bax, isim üstəgəl feil. Cavabımız C variantı olacaq. A-da feil yoxdur. B-də, yəni birləşmə kimi feil yoxdur. D-də belə bir sxem yoxdur. Y-də də yoxdur. Variant C variantı. Hansı cümlədə mübtəda səhv göstərilmişdir? Variantımız olacaq burada A variantı. Kitablar tamamlıqdır. Çünki kitabları tapdım deyirsən. Ağaclar nə? Seminar nə? Müəllimimiz kim? Dostumun məni təbrik etməsi nə? Cavab birləşmə ilə ifadə olunmayan cümləni göstər. Variantımız olacaq D variantı. Tanış olmaq, ümumiyyətlə, əsasən ol, et, bil, qıl. Frazeoloji birləşmə yaratmaz. Cin atına minmək, başa vurmaq, üz vermək, baş vermək. Bunlar isə uyğundur. Yəni, xəbəri frazeoloji birləşmə ilə ifadə olunub. Hansı cümlədəki zərf quruluşuna görə fərqlidir? Variantımız Y variantı olacaq. Gec, sabah, irəli, həmişə bunlar sadədir, yavaş-yavaş mürəkkəb zərf sayılır. Gələk sizlərlə mətnlərimizlə tanış olmağa. Getdik. Balaca qız və atası körpünü keçirlər. Ata biraz narahat olur və qızından onun əlini tutmasını istəyir. Şirin qızım, əlimi yaxşı tut ki, çayın içinə yıxılmayasan. Balaca qız cavab verir. Yox, ata, sən mənim əlimi tut. Biraz çaşbaş qalmış ata maraqla soruşur. Fərqi nədir ki? Balaca qız cavab verir. Çox böyük fərqi var. Əgər mən sənin əlini tutsam
və mənə nə isə olsa, ola bilər ki, mən sənin əlini buraxım. Amma sən mənim əlimi tutsan, mən əminəm ki, nə olursa olsun, sən heç vaxt mənim əlimi buraxmazsan. Mətnin ideyasını göstərək. Valideynlər hər zaman uşaqların yanında olmalı və onların qayğısına qalmalıdırlar. Qız elə ola bilər ki, atasının əlini buraxsın. Ola bilər, amma bu mətnin məğzi deyil də. Ata qızının çayın içinə yıxılmasından narahat olur. Olur, amma bu ideya deyil. Bir əsas məqam deyil, əsas nəticə deyil. Balaca qız atasının əlini tutmaq istəmir. İstəmir, amma səbəbi var da. Bu da onun ideyasına təsir etmir mətnin. Valideynlər də bəzən səhv edə bilər, amma yenə deyirəm, mətnin ideyasına uyğun olan variant C variantıdır. Tərs yer qasırğaları çox nadir və maraqlı bir təbii hadisədir. Adətən qasırğalar havanın yuxarıya doğru qalxması ilə yaranır, amma bəzi xüsusi şəraitlərdə hava axınları əksinə yuxarıya doğru hərəkət edir. Bu, tərs yer qasırğası adlanır və yüksək dağlıq ərazilərdə və ya isti, quru iqlimlərdə meydana gəlir. Hava yuxarıya doğru sürətlə qalxır və buludlar daha soyuq qatlara doğru hərəkət edir. Bu da böyük fırtınalara və küləyə səbəb ola bilər. Bu hadisə təbiətin mürəkkəb və qeyri-adi gücünü göstərir. Tərs yer qasırğaları təbiətin necə gözlənilməz olduğunu və hələ tam başa düşmədiyimiz çoxlu fenomenin olduğunu sübut edir. Mətnlə bağlı yanlış fikri göstərməliyik. Baxın, D variantıdır. Deyir ki, onlar yalnız soyuq havadan yaranır. Amma mətndə yazılıb ki, tərs yer qasırğası adlanır və yüksək dağlıq ərazilərdə və ya isti, quru iqlimlərdə meydana gəlir. Variantımız olacaq D variantı. Bu hadisələr təbiətin mürəkkəb gücünü göstərir. Tərs yer qasırğaları yuxarıya doğru hərəkət edən hava axınları ilə yaranır. Tərs yer qasırğaları çox nadir və qeyri-təbii hadisələrdir. Tərs yer qasırğaları əsasən yüksək dağlıq və quru iqlimlərdə baş verir. Variantımız olacaq səhv olaraq D variantı. Gələk 20-yə. Bir zamanlar Əli və Murad adlı iki qonşu yaşayırdı. Onların münasibəti heç də yaxşı deyildi. Əli bağında işləyəndə Muradın uşaqları top oynayır və Əlinin gül kollarını zədələyirdi. Əli hər dəfə şikayət edir, Murad isə buna etinasız yanaşırdı. Hər iki tərəf bir-birindən narazı idi və aralarında böyük bir düşmənçilik yaranmışdı. Bir gün güclü yağış yağdı və Muradın həyətini su bastı. O nə edəcəyini bilmirdi. Bu zaman Əli heç bir söz demədən köməyə gəldi. Əli və ailəsi Murada suyu həyətindən çıxarmağa kömək etdilər. Murad bu hərəkətdən çox təsirləndi və Əlidən üzr istədi. Elə o gündən sonra onların münasibəti dəyişdi. İllər sonra Əli və Murad ən yaxın dostlara çevrildilər. Bir-birlərinə hər zaman dayaq oldular. Mətndən hansı nəticəyə gəlmək olar? Yalnız bir tərəf düzəldici addım ata bilər, səhvdir. Düşmənçiliyi aradan qaldırmağın və dostluq qurmağın açarı anlayış və xeyirxahlıqdır. Cavab B variantı. Kömək yalnız dostlara göstərilir. Dostluq yalnız müəyyən şərtlərdə mümkündür. İnsanlar heç vaxt dəyişmir. Fikir verin, yalnız, heç vaxt, əsla, yalnız bu tiplər normalda cavab olmur. Çünki elə bir ədatlardır ki, bunlar yalnız elə bir ədatdır ki, məhdudlaşdırır. Yəni mən yalnız dosta kömək eləyim. Biraz elə cümlənin də tərzindən bilirsən ki, səhvlik var burada. Yəni qısaca bu hissələrdə ədatlar görəndə bil ki, cavab ola bilməz. Nəticəmiz normalda əsasən bu tiplərlə qoyulmalıdır. Cavab B variantı olacaq. Belə əziz müdavimlər, ümid edirəm ki, sınaqlarımız sizlərə faydalı olur. Nəticələrinizə elə izahın rəy bölməsinə yazmağı unutmayın. Hələlik.